ənənəvi psixologiya həmişə insan davranış və düşüncələrinin qüsurlarının üzərində işləyib. Ancaq pozitiv psixologiya və humanist psixologiyası, hansı ki pozitiv psixologiya yeni bir psixologiyadır, məktəb cərəyanı, bu sağlam insanın hissləri üzərində. Yəni sağlam insan hansı hisslərə malik olmalıdır? Hansı hisslər sağlam olmayan insanın hisslərdir? Hansı isə sağlam psixologiyanın hisslərdir? İnsan necə səadətli olur? Necə insanı məmnun və xoşhal etmək olar? Bu mövzular da psixologiyanın bu dəqiqə üzərində durduğu mövzudur. Ən üzərində duran məsələ. İnam, yaradana inam, fərq eləmir, hansı bir qüvvəyə, qüdrətə, mistik bir varlığa inam. Yəni, özündən daha güclü varlıq. Daha güclü bir varlığa inam insanın fundamental hissləri içərisindədir. Hətta bu hissin olmaması insanın sağlam psixologiyaya malik olmamağına da kimi tələqi olunur. O cəhətdən yaradılışda insan hər bir şeydə eyni bu pozitiv bir tərəfdən çalışmalıdır, baxsın. Və çətinliklər insanı elə hazırlayır ki, sonra daha böyük çətinliklə qarşılaşanda insanda bir immunitet yaranır. Artıq yaxud da eyni güclü çətinliyi olanda əvvəlki kimi psixoloji sarsıntı keçirmir. İnsan xəstəliyə tutulandan sonra onun bədənində bir antitenlər yaranır. Bəli, tamam. Bir misalı burada qeyd eləmək istəyirəm. Budda fəlsəfəsi, ümumiyyətlə, mən onu pesimist fəlsəfə içərisində qərar tutardım da, qeyd edərdim. Çünki Budda fəlsəfəsinin əsas fikri bundan ibarətdir ki, orada dörd ali həqiqət deyilən bir anlayış var. O da bundan ibarətdir ki, yaradılış çətinlik şərlərlə doludur. Biz yəni istirablı bir dünyanın içində əzab-əziyyətlər içərisində yaşayırıq. Yəni biz bədbəxt bir aləmin bədbəxt sakinləriyik. Sonra deyir ki, yaxşı, bu bədbəxtçilikdən necə qurtulaq? Sualı qoyur və onun da cavabını tapmağa çalışır və deyir, qurtuluş ancaq nirvanadadır. Yəni, insan sansaradan, yəni bu yer üzərində daim o problemlərin içərisində vurnuxmaqdan, doğulub ölümdən qurtulmaq üçün mütləq olaraq nirvana, elə bir haləti çalışan ki, bütün bu problemlərdən qurtulur. Bu, pesimist fəlsəfədir. İslamda biz yəni, bunu görmürük. Yəni, artıq o problemlərdən çıxış yolunu görmür bu, və uzaqlaşmağı üstündür. Yəni, ilk olaraq bu problemi qəbul eləyir. Deyir ki, yeryüzündə şər var, bəla var, gözəllik yoxdur. Bəli. Sonra məsələnin həllinə İslam bu cür baxmır. Bəli. İslam ilk öncə deyir ki, yaradılışı sən bədbəxtçilik, şər bir aləm kimi görə bilməzsən. Ən gözəl bir yaradılışda yaram. İndi necədir bunun fəlsəfi başqa izahlarımı veriliş mövzusuna kənardır. İslam bu cür baxır. Bu artıq pozitiv bir yanaşmadır. Budist olan o pesimist yanaşma deyil. Buradan pozitivlə yükləyir və ondan sonra psixoterapevtik bir yanaşma görürük. Yəni insan hansısa çətinliklə qarşılaşanda ona həll yolları, bunu hansı cəhətdən baxsın. Yaxşı, buddizmi biz bir dənə araşdırsaq ki, buddizm təlimi nəyə görə bu cür pesimist bir ruhiyyədədir? Onun əsasını qoyan Buddanın bir həyatına baxmaq lazımdır. Siddhartha Gautama hansı ki, sonradan Budda adlandı. Bu, böyük bir şahın övladı olur. Deməli, buna münəccimlər xəbər verirlər ki, sənin övladın bir müddətdən sonra bəlaları görsə, bu şah sarayını tərk eləyib qaçıb gedəcək. Bu da o bəlalardan bunu, o psixoloji travma almamaq üçün, onun qarşısını almaq üçün üç dənə saray tikdirir, böyük bir saray. Bütün orada xidmətçilər cavan insanlardır. Kim qocalırsa, oradan uzaqlaşdırır. Yəni, naz neymət içərisində 30 yaşına kimi bu Siddhartha Gautamanı orada atası böyüdür. Nəsə bir gün təsadüfən elə olur ki, sarayı tərk eləyəsi olur. Sarayı tərk eləyəndə baxır, ölüm görür, acılıq görür, qocalıq görür, ondan sonra bu psixoloji travma alır. O qədər bunun ruhiyyəsi zədələnir ki, ondan sonra deyir ki, mən bütün həyatımı ancaq bu problem və şərlərdən qurtuluşa həsr eləyəcəm. İndi mən nəyi demək istəyirəm? Bir insan 30 yaşına qədər naz-nemət içərisində böyüyüb, sonra ilk qarşılaşdığı sadə problemdən bu böyük psixoloji travma alacaq. İmmunitetdən danışılır, psixoloji immunitet çətinliklər qarşısında. Ancaq insan ilk vaxtlarından öz ayağı üzərində durmağa çalışır. Bir dəfə yıxılır, yenə də qalxır. Bunda bir möhkəmlik yaranacaq. Sərsün böyük çətinliklər içərisində bu adətən hətta bir sözü qüvvət o ev şəraitində böyüyən uşaqla, məsəl üçün həyətdə uşaqlarla oynayan uşağın möhkəmliyi arasında çox böyük fərq olur. O yıxılıb duraraq böyüyən uşaqlar daha möhkəm olur. Necə düşünürsünüz? Elə deyilmi? Təbii ki. Psixologiya da o cürdür. Nə qədər psixoloji sarsıntı insan keçirir, bir o qədər möhkəmlənir. Möhkəmlənir, bəli. Təbii ki, burada yenə də o inam və ümid olmalıdır ki, mən bunu, əgər elə adam var ki, ilk psixoloji sarsıntından, əgər həyat fəlsəfəsi düzgün olmasa, bu elə təslim olacaq, bundan da məsələ, heç bir fəaliyyət göstərilməz.